Tural bəy, prezident seçkisi il ərəfəsində Azərbaycanda ictimai siyasi vəziyyət necədir? Deməli, Azərbaycanda nəinki bu il, yəni prezident seçkiləri ərəfəsində artıq neçə illərdir ki, ictimai-siyasi vəziyyət olduğu kimi, yəni ağır vəziyyətdə qalır. Hətta deyə bilərik ki, daha da ağırlaşıb. Çünki bildiyiniz kimi 150-yə yaxın siyasi məhbus var, partiyaların fəaliyyəti demək olar iflic olub, qeyri-hökumət təşkilatlarının fəaliyyəti dayanmış vəziyyətdədir. Bu yaxınlarda qanun qəbul olunaraq nümayəndəlik institutunun ləğv olunması da bu prosesləri biraz ağırlaşdırdı. Yəni ki, nəinki seçkili, yəni adi illər üçün də siyasi vəziyyət belə deyə bilərik, ağırdır və mümbit bir siyasi fəaliyyət üçün mümbit şərait yoxdur. Bu il xüsusi bir ağırlıq var. Görək inşallah indi ilin 2018-ci ilin əvvəlində bəlkə nəsə elədilər, eləmədilər, amma hələlik vəziyyət gərgin olaraq qalır təəssüf ki. Siyasi partiyalar indiki mərhələdə özlərinin sosial bazalarını, imkanlarını aydınlaşdıra bilirlər. Bilirsiniz, siyasi partiyalar dedikdə Azərbaycanda 93-dən bəri formalaşan partiyaların hökmranlığı sürən bir siyasi mühit var. Yəni demək olar ki, 93-dən bu yana siyasi fiqurlar, siyasi partiyalar, siyasi səhnəyə yeni oyunçular çıxmayıb. Yəni eyni oyunçulardır və bu oyunçular da artıq 25 illik bir uğursuzluğun, 25 illik bir belə deyək, qalibiyyətsizliyin gətirdiyi itkilərlə, uğursuzluqla, belə deyək, zəifliklərlə bugünə gəlib çıxıblar və siyasi partiyaların fəaliyyəti demək olar ki, görünmür. Yəni, ancaq sosial şəbəkələr səviyyəsinə düşüb siyasi partiyaların fəaliyyəti. Bizim kimi yeni formalaşmağa çalışan bəzi strukturlar, partiyalar var. Bizlər də təbii ki, bizə iki qat çətindir. Çünki həm bugünkü rejimlə mübarizə aparmaq, həm artıq illərdir formalaşmış müxalifətdə öz yerini tutmuş illərin partiyaları rəqabət aparmaq asan deyil, amma bu məsələdə üstünlüklərimiz də var. Çünki insanlar artıq 20 ildən artıq da eyni insanları, eyni vədləri görməkdən, eşitməkdən yorulublar və yeniliyə daha meyilli olurlar, daha açıq olurlar və bizi daha rahat eşitməyə həvəslidirlər, ən azı qulaq asmağa həvəslidirlər, yəni ön yargılı olmurlar. Yəni biz çalışırıq indi, biz əsasən çalışırıq ideoloji fonda öz belə deyək də dairəmizi müəyyənləşdirək və bu fonda strukturlaşmaya gedək. Çünki ideoloji əsasında formalaşmayan, hansısa digər maraqlar ətrafında formalaşan strukturların aqibəti o qədər də yaxşı olmur. Bizim üçün biz öz tendensiyamıza baxanda hələlik narazı deyilik. Yəni güman edirəm bu tendensiya ilə getsək, yaxın zamanda istədiyimiz nəticələri əldə edə biləcəyik. Yəni, amma partiyalar üçün nəinki öz bazalarını müəyyənləşdirmək, ümumiyyətlə, heç bir şərait yoxdur. Yəni, bir dənə quru adları və möhürlərindən başqa heç nələri yoxdur. Təəssüf ki. Siyasi partiyalar, seçki ilə bağlı, hansı bir əmək başlığınız var ki, olur? Normal dövlətlərdə, cəmiyyətlərdə bu seçkilərə hətta bir ildən də artıq vaxt qalmış bu proseslər başlayır. Yəni partiyalar arasında, namizədlər arasında, yəni bu diskussiyalar ictimailəşdirilir, cəmiyyətdə müzakirələr gedir. Amma təəssüf olsun ki, bizdə belə bir ənənə yoxdur. Bizdə adətən seçkiyə 2 ay, 3 ay qalmış bu diskussiyalar qızışır və o dar çərçivədə vahid namizəd söhbətləri çıxır, bloklar söhbətləri çıxır. Nə bilim, bir də axtarıq. Moskvadan vətəndaşlıq olmayan namizəd tapırıq və yaxud da burada Elmlər Akademiyasını axtarıq, hansı axsaqqal bir ziyalı tapaq bizi birləşdirsin. Bu da təbii ki, nəticə gətirir, heç bir uğur əldə eləmirik. Biz, yəni, AK Parti olaraq açıq belə müzakirələrə, yəni bizim üçün belə deyə, olmaz deyə bir şey yoxdur. Biz, yəni, bugünə qədər siyasi arenada olan o digər müxalifət partiyaları kimi filan kəs orada olsa mən yoxam, 5000 kəs bura gəlsə mən yoxam kimi bir kriteriyalarımız yoxdur. Yəni, demokratiya uğrunda, Azərbaycanın inkişafı uğrunda mübarizə aparan və səmimi mübarizə aparan istənilən təşkilatla, şəxslə əməkdaşlıq eləməyə, birlik qurmağa hazırıq. Amma hələlik belə bir təkliflər gəlməyib, ümumiyyətlə, belə bir müzakirələr yoxdur deyə biz özümüzün müəyyənləşdirdiyimiz hədəflər var. O istiqamətdə fəaliyyətimizi davam elətdiririk. AK Parti, yəni, prezident seçkisində namizədi olacaq mı?
İnşallah olacaq. Bilirsiniz, bizdə bir bunu da qeyd edeyim. Mən düşünürəm ki, bizdə bir yanlış və təhlükəli tendensiya formalaşıb. Hər il seçkilərdən öncə bu və ya digər bəhanələr gətirilərək partiyalar seçkilərə qatılmır. Güya ki, biz bu seçkiyə qatılsa bu tamaşanın oyunçusu olacaq. Güya ki, bunların legitimliyinə xidmət eləyəcəyik. Hansı ki, mən yəni 18 ildir artıq, 18-ci ildir ki, siyasi fəaliyyətlə məşğulam və bu dönəmlər ərzində boykot dönəmlərində görmüşük, siyasi aktiv dönəmlərdə görmüşük. Heç bir boykot, heç bir qatılmama fayda vermir. Məsəl üçün deyək, 2008-ci ildə heç bir müxalifət partiyası seçkilərə qatılmadı, amma İlham Əliyevin legitimliyini bütün dünya qəbul elədi, həm də xalq qəbul elədi. Prezident də oldu, hələ konstitusiyanı da dəyişdirdi. Və yaxud da ondan qabaq 98-ci ildə əsas ana müxalifət seçkiyə getmədi, Heydər Əliyev tək getdi və seçildi, legitimlik problemi olmadı. Odur ki, biz boykot və yaxud seçkiyə qatılmama anlayışı bizim üçün yoxdur. Nə qədər seçki varsa biz gücümüz çatdığı və öz belə deyək də, imkanlarımız çərçivəsində o seçkilərdə iştirak eləmək niyyətindəyik və təbii ki, bu il 18-ci ildə keçiriləcək prezident seçkilərində də iştirak eləmək fikrimiz var. Artıq öz namizədimizi də müəyyənləşdirmişik. İnşallah güman eləyirəm ki, iştirak eləyəcəyik. Biraz təvazökarlıqdan uzaq olsa da, yəni biz partiyanın qərarıyla partiyanın başqanı olaraq mənim namizədliyim verilib və bu istiqamətdə də iş görəcəyik. Yəni əgər fövqəladə bir dəyişiklik olmasa da, yəqin ki mən AK Partiyanın namizədi olacaq. Azərbaycanlıların deyilir, düşündürən, hər zaman müzakirə olan məsələdən biri də Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsidir. Bu günlərdə Tiflisdə keçirilən Dağlıq Qarabağ münaqişəsinin sülh yolu həlli ilə bağlı bir tədbirdə Rusiyada yaşayan siyasi fəaliyyət edilib ki, Qudusana və Rusiyada yaşayan Azərbaycan bir-birə qarşılıqlı münasibətlərlə bir-birinə qardaş deyirlər, hörmət və s. Ləxil. Bu cür münasibəti Azərbaycan ərazisi tərkibində yaratmaq mümkündür. Bilirsiniz, bu biz yenə qeyd edirəm, Azərbaycan mühitində hamı liberal görsənməyə çalışır, hamı kiməsə xoş görsənməyə çalışır və kimlərəsə xoş gəlsin deyə özünün belə inanmadığı fikirləri deyir. Şəxsən mən, məsəl üçün deyək, 18-ci ildə Azərbaycanda soyqırım eləmiş birinlə və yaxud da Xocalıda soyqırım törətmiş birinlə heç bir ingilisin, heç bir Amerikanın, fransızın xahişi ilə qonşu ola bilmərəm, birgə yaşaya bilmərəm və istəmirəm də. Yəni, biz bu erməni xalqının xislətini artıq illərdir bilirik və biz burada deməklə ki, 21-ci əsrdir, dəyərlər var, milliyyət, bu bilirsiniz, biz tarixi unutmamalıyıq. Tarixi unutsaq yenə təkrarlanar. Yəni, tarixi biz unutmamalıyıq ki, bu günə qədər ermənilərin bizim dövlət elədiyi xəyanət, bizim vətəndaşlar elədiyi xəyanəti unutmamalıyıq. İstər elə bizim qardaş Osmanlı Türkiyənin də taliyinə baxsaq, ermənilərin xəyanətindən üzləşiblər. Yəni, bilirsiniz, mən o nağıllara inanmıram və o nağılların da tərəfdarı deyiləm. Kim mənə və mənim partiyama erməni ilə dost olmayacağım deyə səs verməyəcəksə, verməsin. Mən və bizim partiyamız erməni məsələsində bir mənalıdır bizim mövqeyimiz. Biz Azərbaycan və Ermənistan arasında qardaşlıq, dostluq münasibətlərinə inanmırıq. Hə, məcburuq qonşu kimi yaşaya bilərik, amma burada da qırmızı xəttlər daxilində və Qarabağ münaqişəsinin həllinə gəldikdə isə burada danışıqlar və yaxud da ATƏT-in Minsk qrupu bu məsələlər faydasız olduğunu, yəni artıq 20 ildən artıq bir müddətdir bir beynəlxalq qurum ATƏT-in Minsk qurumu fəaliyyət göstərir, amma bir qarış belə torpaq alınmayıb. Ha, bir qarış torpaq almışıq Lələtəpə, amma onu da danışıqlarla almamışıq. Yəni, nümunə var. Torpaq almaq istəyən nə inir, onun da nümunəsi var. Məsələni uzatmaq istəyən nə inir, onun da nümunəsi var. Mən demirəm ki, biz sabah hakimiyyətə gələn kimi müharibə eləyəcəyik, amma torpağın alınması da hamıya bilinir necədir və sülh danışıqlarının axırında Fələstin-İzrail danışıqlarında da görmüşük. Odur ki, mən özümüzü aldatmaq fikrində deyiləm və ola bilsin kimsə Rusiya ərazisində və yaxud da Fransada və yaxud da İspaniyada Gürcü-Ermənistanlı Azərbaycan vətəndaşı bir yerdə işləyə bilir, yaşaya bilir, amma bu torpaqlarda yaşaya bilmirlər və bu tarixi boyu sübut olunub. Odur ki, mən nə buna inanıram, nə can atıram. Bizim belə bir hədəfimiz, arzumuz, istəyimiz də yoxdur.